Yaşasın İlham Əliyev! İlhamla Qarabağa doğru! Ləğv edilən Milli Təhlükəsizlik Nazirliyinin hazırda həbsdə olan generalı Akif Çovdarovun əməllərindən zərər çəkməsi ilə gündəmə gələn Maqsud Mahmudov hazırki iqtidarı və ölkə başçısı İlham Əliyevi müdafiə etməsi ilə yenidən məşhurlaşıb. Kriminal Az xəbər verir ki, Çovdarov mənə 10 milyon manat ziyan vurub deyən Mahmudovun özünün dəfələrlə məhkumluq həyatı yaşadığı üzə çıxıb. İlk olaraq həmin cinayətlərdən ən diqqət çəkənini izləyicilərin diqqətinə çatdırırıq. Maqsud Mahmudov Azərbaycanın tanınmış aktrisası olan Şərtad Eflə qeyri-rəsmi ər-arvad münasibətində olub. Əlimizdə olan məhkəmə qərarlarından aydın olur ki, həmin aktrisanın qardaşı ilə Mahmudov arasında ciddi münaqişə olub. Efin qardaşı Ruslan Axundov 1 dekabr 2005-ci ildə Mahmudov qəsdən öldürməyə cəhd edib. Ona görə də Mahmudov Ruslandan qisas almaq qərarına gəlib. Məhkəmə sənədlərinə istinadən bildiririk ki, Maqsud Mahmudov bu məqsədlə 12 mart 2006-cı ildə Bakı şəhərində qeyri-rəsmi arvadı kimi yaşadığı Eflə qeyri-təbii yolla cinsi əlaqədə olmasına dair pornoqrafik xarakterli foto şəkilləri özünə məxsus telefonla çəkərək hazırlayıb. Səhəri gün saat 16:17 radələrində Ruslan Axundovun barəsində cinayət işi üzrə məhkəmə prosesinin keçirildiyi ağır cinayətlərə dair işlər üzrə məhkəmənin inzibati binasının qarşısında yayıb. Daha sonra isə o 29 mart 2006-cı il tarixdə saat 8:30 radələrində şübhəli şəxs qismində tutulub. Lakin səhhəti ilə əlaqədar mühafizə altında saxlandığı Bakı şəhər kliniki tibbi mərkəzin cərrahiyyə şöbəsindən öz başına getməklə mühafizə altından qaçıb. Bundan sonra 9 aprel 2006-cı ildə saat 18 radələrində məsuliyyətdən və cəzadan yayınmaq məqsədi ilə Əsədov Şahin Heydəroğlu, Həsənov Həbullah Məhəmmədoğlu ilə istintaqa məlum olmayan digər şəxslərlə qabaqcadan əlbir olub, cinayət əlaqəsinə girməklə qrup halında əvvəlcədən razılaşdığı qaydada həyat yoldaşı Efi zorla özü ilə götürməklə Şahin Əsədovun müşahidəti ilə istintaqa məlum olmayan şəxsin idarə etdiyi qayıqla Alazan çayını keçib Gürcüstan ərazisinə keçib. Özü də məhkəmədə bu əməllərini qismən etiraf edib. Hazırki iş üzrə məhkum olunmuş Əsədovun, Həsənovun, zərər çəkmiş şəxslərin, şahid ifadələrinin, məhkəmə xətşünaslıq, məhkəmə əmtəşünaslıq ekspertizanın rəyi ilə işə əlavə edilmiş çoxsaylı sənədlərlə, fotoşəkillərlə və müxtəlif istintaq hərəkətlərinin aparılması haqqında protokollarla tam sübuta yetirilib. O, cinayət məcəlləsinin bir neçə maddəsi, o cümlədən 242-ci maddə, pornoqrafik materialları və sairələri qanunsuz yayma maddəsi ilə məhkum edilib. Kriminal Az, Maqsud Mahmudovun digər cinayət əməlləri və məhkəmə işləri haqqında yazılar yayacağını oxucularına söz verir. Yaşasın İlham Əliyev! İlhamla Qarabağa!